Şəhərə və dənizə möhtəşəm mənzərəsi olan premium binada iki otağa düzəlmə təzə təmirli mənzilimiz satışa çıxdı. Mənzil Həzi Aslanov metrosuna yaxın Gəncə prospekti premium bina olan Panorama Park yaşayış kompleksində yerləşir. Mənzilin geniş və işıqlı olan qonaq otağı, pəncərəsi panorama pəncərədir, görüntü birbaşa şəhər dəniz istiqamətindədir. Mənzilin dəhlizi, giriş qapısı, giriş qapısının sol tərəfində mətbəx yerləşir. Mətbəx mebeli tam yığılıb, aksesuarlar quraşdırılıb. Mətbəxin dəhlizin döşəməsi qranit mərmərdir, isti döşəmə ilə təchiz olunub. Dəhlizdə gözəl bir dəhliz mebeli yığılıb. Sağ tərəfdə ümumilikdə olan sanitar qovşaq yerləşir. Bütün aksesuarları yığılıb. Mənzilin yataq otağı ölçüsü normaldır. Rahatçılıqla yataq dəstinizi yerləşdirə bilərsiniz. Burada da pəncərə, panorama pəncərədir. Qarşısında açıq eyvanı var. Mənzil yeni təmir olub, təmirdən sonra yaşayış olunub. Qaz, su, işıq daimidir, istilik sistemi, kombi sistemidir, səs akustik sistemi yığılıb. Panorama Park yaşayış kompleksində yerləşir. 19 mərtəbəli binanın 15-ci mərtəbəsində. 51 kvadrat ümumi sahəsi var. Bir otaqdan iki otağa düzəlmədir. Sənəd çıxarış qiyməti 168 min manat. Kimə maraqlı olsa buyurub zəng edə bilər. Sağ olun, bizi izləmədə qalın.